İndi isə biz Gəncəyə bağlanırıq. Birbaşa bağlantıda Gəncəyə ezam olunan əməkdaşımız Rüfət Həmzəyevdir. Hər vaxtın xeyir Rüfət, buyurun, eşidirik sizi. Bəli, axşamımız xeyir olsun Ruslan. Biz yenidən Gəncənin mərkəzi küçələrindən birindəyik və öz çəkilişimizi eyni zamanda müşahidələrimizə aparırıq. Səhər saatlarında olduğu kimi bu dəfə də çəkiliş zamanı bir daha sübut olunur ki, Gəncə öz normal həyatına qayıdı və Gəncə ictimaiyyətinin nümayəndələri öz normal həyat fəaliyyətlərini davam elətdirirlər. Ümumiyyətlə, Azərbaycan televiziyasının çəkiliş qrupu olaraq biz sübh tezdən təxminən 13 saat ərzində artıq öz çəkilişlərimizi aparırıq. Dünənki ixtişaşlarda canlı şahid olmuş şəxslərlə söhbətlər edirik və bütün bu şəxslərin dediyi ümumi fikir bundan ibarətdir ki, törədilən hadisələr terror hadisələridir və terrorun istənilən forması təqdir olunmur və hətta lənətlənir. Biz gün ərzində həm də ötən gün öz xidməti vəzifələrini yerinə yetirərkən rəşadətli Azərbaycan polisinin, zabitlərinin həm fida mərasiminin, həm də dəfin mərasiminin şahidi olduq. Həm vida mərasimində, eyni zamanda Gəncə şəhərinin Şəhidlər xiyabanındakı vida mərasimində böyük izdiham var idi və Gəncə ictimaiyyətinin 10 minlərlə nümayəndəsi bu vida mərasimində iştirak edir. Bu da bir daha onu deməyə əsas verir ki, Azərbaycanda ajataş, süni qarşıdurma yaratmaq istəyən antimilli qüvvələr öz istəklərinə nail ola bilmədilər və əksinə yenə də Azərbaycan cəmiyyətinin monolit olduğu bir daha sübut olundu. Biz isə çəkiliş qrupu olaraq öz müşahidələrimizi davam etdirəcəyik və növbəti gündə hüzurunuzda olacaq. Hələ isə bu qədər. Ruslan.